meşelerin Atlas koynunda bir cahı celallır kara koyunlu. Zümrüt meşelerin Atlas koynunda bir cahı celallır kara koyunlu. Yuxumda murguzdan ünlədim onu, min xəyalə daldım qara qoyunlu. Polad gəm içində boynu bükünü, salaq qaraqaya durum mürgünü. Polat gəm içində boynu bükülür, sanak qaraqaya durum mürgülür. Saykent yanıq paya uçuk sökülür, içimə ot sallı qara qoyunlu, içimə ot sallı qara qoyunlu. İstədim ayğırda, ya ben öfşə dərim, gözyaşı ələdi, oyurdum yeri. İstədim ayğırda bənövşə dərim, göz yaşı ələdi, qoyurdum yerim. Məni dindirmədi əmir xeyrim, məni məndən aldı qara qoyunlu, məni məndən aldı qara qoyunlu. Göl kəndi görəndə qanım qaynadı, Bəryabad cıvıqlı məni qınadı. Göl kəndi görəndə qanım qaynadı, Bəryabad cıvıqlı məni qınadı. Başımdan od çıxdı, şimşək oynadı, ürəyimdə qaldı qara qoyunlu, ürəyimdə qaldı qara qoyunlu. Yağıya qalsa da qara qoyunlu, yenə də torpağı daşı mənimdir. Yalçın qayaların polası nəsi, yalçın qayaların polası nəsi, olca dağların başı mənimdir. Abalar, ay canım, ay.
ana da vətəndir elay, mənim də yurdumdur qara qoyunlu, ana vətənimdir qara qoyunlu, mənim də yurdumdur qara qoyunlu, ana vətənimdir qara qoyunlu. Çalmalısan dəfə göycə baxarı, murğuzu zirdəsi kətiyə sarı. Şişbiləkən gözəl dərə diyarı, şişbiləkən gözəl dərə diyarı, orada yurt salır qara qoyunlu, mənim də yurdumdur qara qoyunlu, ana vətənimdir qara qoyunlu, mənim də yurdumdur qara qoyunlu, ana vətənimdir qara qoyunlu, mənim də yurdumdur qara qoyunlu, ana vətənimdir qara qoyunlu, mənim də yurdumdur qara qoyunlu. Novruz bayramı ərəfəsindəki çərşənbələrin sonuncusu axır çərşənbədir. Xalq arasında il axır çərşənbə, torpaq çərşənbəsi, yer çərşənbəsi adları ilə tanınır. Sonuncu çərşənbədə torpaq oyanır. Su, istilik, hava normallaşır. Yer əkinə hazır olur. Torpağa toxum səpmək vaxtıdır. Torpağın oyanmasını ulu əcdadlarımız ən şən, şux mərasimlər, nəğmələr, ayinlərlə qarşılamışlar. Xalq arasında belə bir inam olmuşdur ki, dörd ünsürdən sonuncusunun oyanması ilə sel, ateş, yel və torpaq daha böyük güc alır. Ərzin donunu dəyişir. Bəşər övladını yoxluq və qıtlıqdan, çətinlik və məhrumiyyətlərdən qurtarmaq üçün özündə daha böyük qüvvə tapır. Zəmzəm gəldi, ateş gəldi, yel gəldi. Təzə ömür, təzə məhsul, il gəldi.
öyle bir meclis ki, bugünkü meclis gayri-adi bir meclisdir. Hamımız kentden çoktan uzaklaşmışıq. İstedik ki, kendin adet enenelerini, kentde olan o işlerden, kentde olan yaxşı elametler, hadiselerden bugün buraya toplaşaq. Başımıza gelen hadiselerden danışaq, deyək, gülək. Noyruz bayramını öz kətçilərimizlə, burada başka adamlar yoxdur. Hamımız qaravoyunlu elindeyik, hamımız gölkətliyik. Qaravoyunlu yox. Arzum budur ki, həmişə bax belə stol arxasında oturaq. Kəndimizi, ahsaqqallarımızı, orada qalan ölülərimizi yad eləyək. Ölənlərə Allah rəhmət eləsin, amin. Qalanlara da can sağlığı. Sizə amin. Də hamınıza gəl, təşəkkür eləyirəm. Mənim təşrifimi qəbul elədiniz. Hamınızı öpürəm, hamınızı bağrıma basıram. Çox sağ olun. Sağ olun. Hoş gəlmişsiniz. Sağ olun başkanım. Sağ olun. Hamınızı bayramınız mübarək. Sağ olun. Sağ olun. Sağ olun. Ay qarabım cəmatı. Mən hamınıza xoş gəldiniz deyirəm. Bəzi insanlar birinci dəfədir ki, bizim həyatda iştirak edir, bizim həyatda olur. Valla... Birimə. Biri elə öz qonum, hansı ki, mənim belə yaxın ürəyimin
Pirenlinin, pirenlinin kulu. Kesin daha pirenli. Ya ona dilim gelmedi ben. Allah neçemcil de çeksin. Bağış yerim, kimin imkanı varsa bu kasetelerin içinden alsın. Yiyeceğine bir tane hayatta düşsüz dedi bu ağa. Bak o sözde dedi. Bu kasete geleceğim. Bu da karavonun ne hamsın dedi. Yani sen birinci defa da şimdi. Yani, biz kuralım senden. Bağış yerim bir dakika imkan verim. Ben de üzülürüm. Yok da özürüm lan bunu ağa. Bir soktan değil de boynuna. İtiraf eyle. Koy değilsin. Lan sen de değilsin. Ben hamınıza hoş geldiniz diyelim. Yani bu da benim için en büyük, ömrümde, hayatımda en büyük, belki de hayır işlerden biri. Çünkü ne göre? Hamımızın Allah Teala'mızı, evlatlarımızı hoşbakt eylesin. Amin. Hamımızın Allah Teala'mıza imkan versin. Bilirsin, hayatta pul da tapa bilirik. Yaxşı imkan da tapa bilirik. Yaxşı var, dövlət de tapa bilirik. Ancak vətəni, ana torbağı heç var tapa bilmərik. Bunu da bəlkə dərdim şair qəfil insanlar, təbiətə vurğun olan insanlar, bəlkə bunu biraz bu hissi tez duyarlar. Hamımızın evlatlarımız var, təbii qanındır ki, evlatlarımızı həmşə feyişlərinə yığırıq bir-birimizə. Yəni bu Qaraqoyun cəmatında gözəl bir adətdir. Allah uzaq eləsin, şəhərdə, yenə deyirəm, dönədən uzaq eləsin, bir yas yeri olanda, sel kimi millət olanda, qıraqdan baxan deyir ki, qeyr adamlarla girir, deyirlər ki, bu sizin cəmatı olacaq. Nəyə görə? Çünki birlikdir, hamısı sel kimi tökülür. Yəni bu da bizim üçün bir xoş bir haldır. Yəni bugün gözəl bir məqsədlə bura yığışmışıq. Mən ona görə dedim ki, mənim üçün həyatımda ən gözəl bir gündür. Çünki illərlə, o torpaqdan ayrılandan sonra illərlə həsrətini çəkdiyim yəni bir gün olubdur ki, öz bu Qaraqoyunlu dərəsində, dərəsinin cəmatını öz həyatımda yığım. O elin, obanın hanım gününü bir dəfə nətər olmasa, heç olmasa bir dəqiq qeyd edir. Və mən minnətdaram Yasin qardaşıma ki, bizim Pirəmlinin nəyi? Qulu. Qulu. Köləsi Yasin. Və bizim Yasin qardaşım mənə böyük dəstək oldu. Mən bura gələn hər bir Qaraqoyunlu dərəsinin oğlanlarına, o torpağın havasını, o suyunu içən hər bir oğlanlarına mən öz minnətdarlığımı bildirirəm ki, həqiqətən də və bura gələn insanlar o elə obaya öz məhəbbətlərini bildirməyə gəliblər. Nə isə xatirinə yox. Yəni biz də seviriyoruz torpağı, biz də o vətəni, o elə obanı seviriyoruz. Mən hər birinizin qarşınızda baş əyirəm və sizə öncədən dərin minnətdarlığımı bildirirəm ki, yəni bu gün həqiqətən də bizim üçün vacib bir gündür. Gəlin heç vaxt o elə obanı unutmayaq. Həmişə insanı tanıyanda insanın həmişə nəsil, kökünü axtarırlar, tarixini axtarırlar. Demirlər ki, gələcəyini göstər, görüm sən kimsən. Deyirlər ki, arxana bax, görüm kimsən sən, kimlərdənsən. Mən bir daha sizə xoş gəldiniz deyirəm. Tanım verdim mənim, çox sağ olun. Yəni bizim tərkimizi qəbul ediniz. Mən burada oturum hər bir insanlara. Gəlin o elobanı yaşadaq bir daha həmişə. Bax, belə bir tədbirlər olanda heç vaxt çəkinməyək. Heç vaxt çəkinməyək. Çünki nə yeririksə o elobanın xatirinə, o torpağın xatirinə. Çünki bizim kimi insanlar yetişdirir. Biz də o elobanı yaşatmalıyıq. Çox böyüdüm ay ay yanımda Üdris dəyvey ey barışmağa Şirə bilirsən sən, yürü bana sen sen gəlirsiniz Ben bir dakika Yoksa canı sattım Baro! Deməli, o çəkiliş eləyəndən sonra tanıdırdı məlim. Bir yarım saatdan sonra Qaraqoyunlu dərəsinin üstündən bir qara bulut, qara duman gəldi. Işığın üstünü tutdu.
Həqiqətən də bəlkə çox təəccüblü bir an inanırsınız. Mən o kameranın həmin o çəkilişi Allahın haqqı olduğum deyim. O çəkilişi mən prob üçün eləyirdim. Deməli o prob üçün o çəkilişi çəkdim, ondan sonra kamera işləmədi. O pozisiyada, orada heç nə yox idi. Yəni mən o kameraya nəsə bir əlac eləyəm. Allahın, bax onu axırda studiyada montaj elədi ki, götər heç olmasa mən orada bir də mənim imkanım yox idi ki, orada çıxam, kiməsə xahiş eləyəm mən o pozisiyaya çıxarsın. Dağlar demən biz atıf gedirsən. Halınızı soruşmağa gəlmişəm. Günahımız çox böyükdür yanında. Üzr istəyir. Qarşıma gəlmişəm. Yaşa, yaşa, yaşa. Sağ ol, ayıq, yaşa. Sağ ol, ayıq, sən gülən əzəm. Sağ ol, ayıq, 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 Ha, 30 bana filet sen vermesin. Senin çok tanışan yok. Çık lan. Haber ekli de senden Hayatım benim ay ay zülmehmi. Ay ay kaşkın olmak ey alnımızdan ey ey kısmet. Ay Allah elemesin. Oldu da yok. Yaşın ben alı koy geçsin. Ben alı kızlarda. Kulak as, kulak as. Bir de da sen Özbekistan'dan da çok yakına durdun. Adela yurt hasretini yeyin. İçimizin yeyin gönlendiğini. Sağ ol Ayşe, sağ ol. Yurt hasretini yeyin. İçimizin ayay gönlendiğini. Ateşinle yalanışım. Tağami gerası diye, tağami gerası. Bay bay. Dileyim ax çağza yazıram. Dağlar iğnə ilə özümə gör qazıram. Kulaq olub daşlarından sızıram, sularına qarışmağa gəlmişim. Bizdən soyur, atam, babam bu torpaqda uyur, məzarlarla qovuşmağa gəlmişim. Bayaq ixtiyar qardaşım dedi ki, biz o dədə-baba yurtdan gəlmişik Şamaxının kəndinə, yəni Şirvan kəndində məskunlaşmışıq. Qalan burada kəndin elobanın çox az hissəsidir. Acaba biz şəhərdən üzümüzü tutup kəndə, yəni ki, Noruz bayramı ərəfəsində gəlib burada ixtiyarın evində
Elə bir ki, o Qaraqoyun dərəsində hansısa bir ailədə xeyir iş kimi, yəni bir məclis qurmuşuq, bu da bir xeyir işdir. Bizim dədə-baba yurdu yada salmaq, oradakı aqsaqqalları, qarasaqqalların söhbətini burada bizim gənclərə çatdırmaq bizim borcumuzdur. Ümumiyyətlə, Qaraqoyun dərəsi deyiləndə o Abbas Mazanov bir krasasiyyəli, yəni ki, keçmiş çəmbər hələ onun, da işləyibdir. Orada deyir ki, Göyçə cəmatınla hətta Qaraqoyun dərəsini müqayisə edib ki, dünya xalqlarının, dünya ümumiyyətlə belə deyir özdə, içərisində ən belə istiqanlı, tərbiyəli, yəni böyük küçük yer bölən, qonaqpərvər olan, yəni mahal, hansı mahaldır deyib, məhz elə Qaraqoyun dərəsidir. Qaraqoyun dərəsinin çox, yəni ki, yadda qalan xatirələr var. O dərədə bəlkə də başqa bölgələrdən fərqli cəhət ondan ibarət idi ki, bir dənə qıraq o dediyimiz bəyək üzdən iraq, yəni ermənilərdən heç bir, yəni erməni ailəsi, yəni erməni, yəni qarşı ailə olmayıb. Sırf, yəni oğuz süçləri olub. Əslində, indi bəyək aqsaqqalımız dedi ki, orada Saykətdə, Gölkətdə tarixən insanlar olmayıb. Ancaq mən elə deməzdim, orada olublar, ancaq Qazaxdan, Gədəbəydən sonra oraya köçmələr olub, oradakı cəmatın sayı çoxalıb. İndi hərə öz dediyin deyil. Deməli, mən bildiyimə görə, bizim indi Polat kəndindənəm, indi burada Gölkət cəmatıdır. Yəni, hamı bir-birinə qız verib, qız alıb. O Qaraqoyun dərəsində həmişə xeyir iş olsun. Hətta üzür yeri olanda da bir cəmat Frankiyas rəhmətə gedib, üstü açıq maşına hamısı dolub gedərdikdən, kəndbəkən tam birbirinə. Yəni o sevincini və o kədərli günlərdə də istərini bölüşərmişlər. Biz əgər onu bu gün yığışıb burada bir yerdə Noruz bayramını qeyd edirsək, deməli bizim o cəmatın oradakı olan adət-ənənəsi burada da yaşayır. Ona görə hamıza minnətdarlıq edirəm. Saz da var, qara zurna da var. Qoyamışə bizə xeyir işlər qismət olsun. Qarmonumuz da var, qarmonumuz, səhsizlədirmiz. Hər şeyin içində Göyçə fəğanı. Axşamı gözləyir. Dilimin ucunda göm nələr yatır. Tufana qərb olan qarı zirvələr, dumana bürünən dərələr yatır. Çay kəndin, göl kəndin rəngi soldu mu? Poladın gözləri yaşla doldu mu? Qaraqoyunu dərəsinə, bax, bu tutduğumuz yoldu mu? Sağda xəta gəlir, solda şər yatır. Bir də daramadan keçəcəyəm mi? Çənlidə gül çüsək seçəcəyəm mi? Pər qulağından içəcəyəm mi? Önümdə nə boyda çal çəpər yadır. Hüseyin Arif rəhmətli ümumiyyətlə, o bütün Qazaqda yaşasa da, Qaraqoyunu dərəsini, Göyçə kətlərini hamısı bir-bir dolanıb, oranın cəmatı haqqında o da öz ürək sözlərini deyib. Nəmindi sazı sözlü məclisdə, Qaraqoyun dərəsinin cəmatını bir də burada Noruz bayramına sonra təbrik edirəm. Hamıza belə xoş günə qismət olsun. Digər qardaşım da ki, o bu deyilən o tədbirlə bağlı, o çəkişlərlə bağlı nə qədər kimsə mənəvi cəhətdən, başqa cəhətdən kömək edibsə, onların da hamısına minnətdarlıq edirəm. Digər bu açığı deyirəm, mən dərviş qoymuşam bunun adına. Bu adam bir əlində saz, bir əlində kino kamera, düz o şınığın o dağına qalxıbsa, bu əsr el oğludur. Buna doğrudan əgər biz doğrudan bu ixtiyar qanamın bugünkü gündə yada salıb bunu qonaq olmuşuqsa, deməli nəinki o Qaraqoyun dərəsində, bəlkə də biz oradan çıxanda bu neçə yaşı var idi. Anda bu qədər cəmaat el oğlu ixtiyarın başına yığışıb. Mən buna görə mən ixtiyara şəxsən öz minnətlərimi bildirirəm və bunun alnından öpürəm, mənim ki, də öpüşüm ki, sağ ol, qədəm. Sən doğru, mənim umarəm, şeyir olun. Sağ ol, sağ ol. Elinə günlə yanmayan bir kəs, tutaq ki, sultandır, xandır, əfayda. Gəncikdə özünü qanmayanlar, çallaşan vaxtında qandır, əfayda. Yeri ayrıcadır. Hər bir yer... Mən söz bir deyim. Deyir ki, yeri ayrıcadır. Hər bir kəsində, qəlbi əynin də, qəlbi cün də, alçaqlar adını dandı nə fayda. İraq olsun da elə adamlar da var, o dərədən çıxıb, o dərədən çıxan insanların, deməli bu dəqiqə o qanında Qaraqoyun dərəsinin havası, suyu, o torpağın, yəni tərkibində olan elementlər indi bizim o qanımızdan axır. Ona görə biz onu hökmən hər an, hər xeyir işlərdə, yəni həm yığıncaqlarda ya da sarılıq,
dede baba yurtta necə xeyişdə kesildi, noruz bayram qeyd edildi. Yəni yenə el obamız şen olsun, Allah canını sağ eləsin.